Salam değerli dostlar, bugünler çok maralı bir videoyla karşınızdayım. Bugün evde hamburger yaradadık. Evet dostlar, hamburger yaradık. Etimiz var, xiyarımız var, sosumuz var, bir de çöreğimiz var dostlar. Peynirimiz var. Bir bunlar dostlar, birinci ne edirik? Etimizi dostlar. Ya dostlar, girmişsinizsə, YouTube'un son zamanlarda həqiqətən də çox bağları var dostlar, bilirsiniz. Video atıram, bildirişler gelmir vesaire kimi dostlar. Sizden xahiş edirəm, bir tane like atın da. Həqiqətən də videolarımızı beğenmirlər, insanlar beğenmirlər. Ona göre YouTube'dan artık soymuşam. Evvelki kimi severek işimi görmürəm dostlar. Sizden sadece like ve comment. Comment de yazmırsınız ya dostlar. Video hakkında fikir, videonun içinde, içeriğinde olan bir şeyden yazın. Və birinci duzumuzu vururuz buna dostlar. Bu videoya sizden like gözləyirik. Bu videoya sizden ne kadar like sizden atar? 5000 like atsın. 5000 like atsın. Haydi 5000 like. Bu belənsi eləyirik birinci buna. Atar hep ustadır. Belə belə. Əziliş. Ama tam böyle idi olmalı da. İndi bunu bir tane kızdırırıq. Atacağım içine yağ atırıq. Çok da yağ olmamalı dostlar. Biz elimiz de yumuşuq. Elim yanmır da kardeşim. Gelsin de yağ. Bəli, yağımızı attık. Usta şef. Koyduk yağımızı bura. Usta şef dostlar. Bu çok yağımdı. Atı neçə kat deyirsən? 3 tane olacak. 3 katlı. Bu əti koyduk haladı indikə. Ətlə qutardıq. Ooo, hələ peynirimiz var, sosumuz var. Çok şenemeliyiz dostlar. 500 min like dostlar. Like atın, comment bildirin. Like atın, comment bildirin. Abone olun. Abone olmayanlar çoxdur. İzleyicilerimizin içinde çoxlu abone olmayanlar var. Abone olun dostlar. Abone olun. Ve bugün Azerbaycan en bahalı hamburgerini hazırlayacağım. Hamburger'e 20 manat pulum çıkıp dostlar. 20 manatlık hamburger dostlar. Görəyini dadın da elbette ki axırı dadacaq. Sürelerimizi açırıq. 3 tane boş kap. Hadi Yusuf, göstər gücümü. Çörəklərimizi dostlar. Çörəklərimizi. Yaşa. Şikayet olmaq lazım değil burada? Çörək içində. Ata usta da, usta şef de, usta şef dostlar. Usta şef. Belə. İndi nə qarıq dostlar? Holland pendirini açırıq. Bununla nazik kəsirik, bax belə. Bu indi birinci Holland pendirini qoyduq bura. Üstün bağlamırıq. Pomidoru qoyduq bura. Pomidoru da iki yerə bölürük. Bir dənəsini bura qoyuruq. Bir dənəsini isə? Bir dənəsini bura qoyuruq. Sonra xiyarları. Birini bura qoyuruq. Birini bura qoyuruq. Birini də bura qoyuruq. Bax belə. Burada Holland peyniri də əriyəcək. Biraz da buna göğərti vurmaq istəyərdim. Amma vurmuruq dostlar. Hamburgerimiz indi hazırdır. İndi nə edirik dostlar? Baxın. Burger sosu. Burger sosu. Oha. Bir şey deyim, başka hamburgerden daha yaxşıdır. İndi bu da belə hazır. Çörəyini qoyuruq bunun üstünə və bu qalır. Ama at Holland pendiri ərimə də axı. Götürürük qoyuruq bura. Və Holland pendirini də yenə kəsirik. Qatola. Su. Holland pendirimiz hazır. Yox, yaxşıdır. Şey bu belə. İndi axırıncı ətimizi də pişiririk. Axırıncı ətimizi də. Bir dənə qazı yandırıram. Pişiririk. Pişirir. Dostlar, hamburgerimiz də buradadır. Xiyarda da, xiyarlar da. Belə eləyək. Axırı hamburger. Şey. Xiyarlarını qoyuruq. Onun soslarını tökəcəm. O bir dənə axırıncı da pişsin.
kesildi burası. Esas mesele buradadır dostum. Çok makinesi. Ama dostum. Bakın. Ne koyalım? Yusuf gel dur burada bunun kafağı işte. Yaş. Bas aşağı. Buradan da ortadan. İşlemiyor o ona göre. Bak şöyle. Kendi yanına iyi geldi. Soğusumuz da hazır. Onun da üstüne çöreğin koyduk onun. Niye gelmiyor ya? Oha. Ama biraz böyle hamburger oldu. Bu neydi o da? Ne neydi? Bu mega değil mega. Mega, mega burger. Uy. Uy yapışık. Burgerimiz. Gördüğünüz kimi. Uf, oy. Biri. Aa. Biri. Uy, çok güzel idi. Oy da yapışık be. Sev yedim. Bakın. Uf. Bir de yakından. Ya yakından çekim gözle. Atatürk de güzel. Uf. Ya bakın. Yapışık be dostlar. Ona bakın pomidor yapışık. Ya dostlar. O basarak. Bas. Arkasından da tut. Bəli dostlar, gördüğünüz kimi evde hazırlanan hamburgerin indi dadına bakacağız. Bunu öz əllərimizlə hazırlam. Aha. Hadi bakalım. Bu necə götürəcəyik? Tatlayın. Görə necədir? Bismillah. Bismillah. Sən deyəm bir şey deyim. Mükəmməl. Aaaa! Bu nedir? Aaaa gidip yanından 3 manat verir aldık. 20 manata 3 tanesi düşür. Öyle et ne kadar kaldı dostlar orada. Çörek alsaydım çoxlu. 10 tane düzeltebilirdim. Bu demeli ki 1 manat 50 kapıydan düşür bunun biri. Ata! Biraz ısırıq almaqlar. Hı. Evde dostlar bu çörekden alın. Etdir. Heç nedir yani. Biraz pomidor xiyar. Heç. Hesablasan 20 manata 20 dənə düzəldə bilərsən. Aha. O qədər. Nə varsan? Yenə nə var? Ağzında nə verib para? Evdə hazırlanan çörəkdən daha yaxşı da. Bu olmasaydı lap yaxşı olardı. Uzun yer ev. Məndə heç vaq olmayıb ki. Şey deyim dostlar, çox superdi. Dostlar, bu arada ətində elə biraz duz yoxdur. Yəni biraz duzsuz qaldı. Bu tosta koyduk. Gelin yiyin. Bu hem tosta koyduk. Bəli. Bu pomidorunu çıxardım. Açı sen de bir de puan qırsan. Bu video dostlar çoxu sizden koment gözləyirəm. Və kanalımızda həqiqətən PUBG sevənlər çoxdur. Və PUBG mobil UC-lərinizi də bizdən vura bilərsiniz. Dilənçilərə dostlar bağışlar atırsınız bilirəm. Jetonları da bizdən ala bilərsiniz. Free Fire da vura bilərsiniz və s. kimi dostlar. Nə qədər ki dünyada oyun var, bütün oyunlara bizdə vuruşlar olur dostlar. 055-218-46-40. Ətin duz olsaydı daha yaxşı idi. Ət duzsuzdu. Amma çox qəşə eləmişsən ət. Amma qəşəydi. Buna duz lazımdı. Belə dadlı olur. Bab-balca ət qoyurlar, bab-balca xiyar. Yox, çörək qoyurlar arasında, bir də ət qoyurlar, verirlər mənə. Çörək ət olur da o, hamburger olmur ki. Nə var ki onda? Ata. Gidə bir dənə, necə deyim, ət ala, bir də çörək evdə olur. Çörək. Qabılsız çörək ondan daha qəşəkdir. Ata, bir də bir şey deyim, sən əl dadı verə bilməzdin. Valla. Burada olsaydınız, yeseydiniz bilərdiniz dostlar, həqiqətən də qəşəkdir. Sarı pendir var ha, Alman pendiri də deyəsən, ya da Holland. Hə, Holland. Çox qəşəkdir. Hah. Hesablarınızı verin. Deməli. Birinci məndən başlayırıq. Hə, buyur. Deməli, ətin biraz duzu az idi. Ona görə ondan 9 tam onda 9. Bəli, əhsən. Duza görə. Nə deyim? Hə. Ətin duzu biraz az idi deyincisi. Amma çörə çox böyük idi deyə 10. 10. Bəli. 10 Yusuf verdi, mən də özümə də ki, mən xal vermirəm. Sizlər verin dostlar xalı. Ümidvaram ki, xoşunuza gəldi. Əyləncəli videolar istəyirsinizsə dostlar, kanalımıza abunə olun. Hələ də abunə deyilsinizsə abunə olun dostlar. Həvəslənim dostlar, həqiqətən də həvəsim yoxdur YouTube-a.
Qabaqçı kimi izlənirdi qabaqları. Çox videolar çəkirdim. İndi həvəs yoxdur, izlənmir ona görə. Sağ olun dostlar. Öpürəm sizi. Var olun. Bəli. Görüşərik dostlar. Sağ olun. Buradan da videolar çıxacaq. Onları da sizə. Abunə deyilsə abunə pulsuzdur. Abunə olun.